Ayvanın qiymətinə baxın millət. Maraqlı ekzotik frukt kimi satılır burada. Bir dənəsi 1 manat 50 qəpikdir. Ay Allah, hardadır Telman bazarı? Ayvasın kilosu 80 qəpik. Bu nədir? Şeydir bu. Yemişdir. Mangustin. Sonra, budur. TikTok üzümüdür. Kitay üzümü. Bundan yemişik, bildik. Bu nədir? Mango. Mango. Limandrodur, değil? Kumkvat. Kinkan. Kinkandır millət. Kinkan qiyməti. Bir dənəsi bu упаковка 1610 tenge. Limon qiyməti kilosu 6 manat.